71 nömrəli məktəbdən qaynar xəttimizə şikayət daxil olub ki, istilik verilmir. Maraqlanan da yoxdur. Valideynlər deyir ki, soyuq olduğundan uşaqlar tez-tez xəstələnir. Belə davam eləsə, uşaqlarını məktəbə göndərməyəcəklər. Əməkdaşımız Rövşən Tahir 71 nömrəli məktəbdə istilik probleminin səbəblərini araşdırıb izləyək. 71 nömrəli tam orta məktəbin qarşısındayıq, dekabr ayıdır. Amma bu məktəbə hələ də istilik verilmir. Dəfələrlə aidiyyatı qurumlara müraciət edilməsinə baxmayaraq problem öz həllini tapmayıb. Valideynlər deyir ki, sinif otaqları soyuq olduğundan şagirdlər tez-tez xəstələnir. Biz ayda 200 manat qaza ödəyirik, evimiz isti olsun, uşağımız isti məktəbə gəlsin, xəstələnməsin. Amma məktəbdə xəstələnir, üstümüzə gəlir. İstilik yoxdur, uşaqlarımız xəstələnir. Bütün günü dərman. Demək olar ki, 3 ayda məktəb asılıb mənim uşaqlarım, havalar soyuyandan mənim uşaqlarım bir gün qripdən ayrılmayıblar. Məktəbimiz təmir olundu, amma təmir olmayandan qabaq bizim pis yaxşı məktəbimizin istiliyi var idi. Şagirdlər də istiliyin olmamasından narazıdır. Sinifdə oturarkən qutqa ilə otururuq və çox şüyürük. Hətta bu günləri sinif yoldaşlarımızdan yarısı gəlmişdi. Məktəbin direktor müavini Zərifə Cəfərovanın məsələyə münasibəti belə oldu. Hər iki korpusda istilik sistemilə bağlı problem var. Aidiyyatı qurumlara müraciət eləmişik. Verilən məlumata görə qazanxanada qaz sisteminin verilməsi ilə bağlı sənədləşmə işləri artıq başa çatmaq üzrədir və bundan sonra məktəbin istiliklə bağlı problemi həll olunacaq. Azər İstilik Təhcizat Açıq Səhmdar Cəmiyyətindən mövqe öyrəndik. Qurumdan bildirildi ki, məktəbin fərdi qazanxanası var və məsələnin onlara heç bir aidiyyatı yoxdur. Məktəb Bakı Şəhəri üzrə Təhsil İdarəsinin balansındadır. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin cavabı isə bu oldu. Məktəblərin istiliklə təminatı məsələsi tam nəzarətə götürülüb və qarşıya çıxan problemlərin operativ həlli üçün zəruri işlər görülür. Məktəblərin istiliklə təmin olunmasının normal təşkili üçün davamlı monitorinqlər aparılır. Elə valideynlərin də, şagirdlərin də istəyi budur. Rövşən Tahir, Tural Süleymanov, ATV Xəbər.